öz ürəyin istəyən adamı sevmək hünər deyil. Kimdənsə işin keçir, ondan mehriban olmaq hünər deyil. Mənfəətün əsasında qurulmuş bir münasibətdə yaxşı olmaq hünər deyil. Hələ insaniyyət göstəricisi deyil. Sənə əziyyət verəni sevmək hünərdir. Sənə əziyyət verən hidayəti üçün cəhd eləmək, çalışmaq hünərdir. Yorulmamaq, bezməmək hünərdir. Günahkara belə aşıq olmaq hünərdir.